Bakı sakinlərini də müzakirəyə qatmışıq. Onlardan soruşmuşuq ki, ölkədə 36 min işsizin olması barədə statistika haqda nə fikirləşirlər. Gəlin sorğunu istəyək. Məncə 36 mindən artıqdır. Çünki mənim tanıdığım, ətrafımda olan dostlarım, tanışlarım bir neçəsi, yəni 80%, 70% elə işsizdir. Yəni 36 min məncə bir real qiymət deyil, bir rəqəm deyil. Ağır sual. Xəbərim yoxdur tam. Kimsə işləmək istəsə, iş var. Özünə aid nə olur olsun. Təmizlik olsun, bir də vəz süpürgəçə olsun, iş var. İşsiz qüvvəsi çoxdur. İşsiz qüvvəsi çoxdur. 36 min yox, bir çox insanlar işsizdir. Çünki iş yerlərinin azlığının, səbəb iş yerlərinin azlığıdır. Buna insanların yəni işləməməsinin səbəbi iş yerlərinin azlığı, nə bilim, məmurların öz başınalığıdır. Budur səbəb. Bir elə mənim özüm işləmirəm. Hara gedirəm deyir, qoşulsan, götürmürük. Nəyə görə? Evdə də mənim şikəstim var. O statistika ilə göstərir ki, 36 mindir. Ancaq işsiz lap çoxdur. Ha, inanıram, yəni, çünki işə götürəndə daha çox şey tələb edirlər ki, heç adamların onları öyrənmək deməli olar vaxtı olmayıb. Həm də cavandırlar, danısa.